Bizde hansı rayon dediniz? Saatli rayon. Saatli da. Susuz var rayon, susuz. Susuz rayon. Demine rayon. Ama böyle susuzdur maşallah, bu boyda ot gətirə bilirsiniz. Su olsa konkret siz bu işin bilənisiniz də. Bu saman bir dənəsi məsələn bu məsələn kombayn pres deyirik. Bəli. Bir dənəsi neçəyə bağlayır? Biçən ayrıdır, bağlayan ayrıdır. 30 qəpik. 30 qəpik. Bir dənəsinin 30 qəpiyə nağdı. Hələ biçməyi ayrıdır. Yığmaq 30 qəpik. Hamısı ayrı-ayrı. Biçməkdə hektarı nə hesablanır? Hektarı da 30 manat. Ən gözəl heyvanın ətinin dadı səlyanda olur. Nə, otuna görə, nəyinə görə? Otuna görə ətəyə. İndi o yəqin səlyanlı idi. Səlyan yazmışdı. Məsələn beyləqanlı yazır beyləqanda. Amma hər öz yerində. Hər öz yerində idi. Naxçıvanlı deyə Naxçıvanda. İndi bu yonca qarışıq ot. Yonca qarışıq ot. Çoxluğu otdur da bu. Ha. Bunda demək olar ki, mən yonca görürəm. Mənim obislərdə var bazı. Neçə deyirsən qiyməti? 5 manata. 5 manata dedi qardaş qiyməti. Amma yoncuya görə biraz elə bir baha dedin ha. Salam hörmətli izləyicilər, bizim Maçdağa mal bazarının qarşısında otların da satışı olur. Sizlər üçün qiymətləri soruşmuşuq. Hani bura gəlirik deyə otların da qiymətini soruşduq. Sizlərin də bizlərə dəstəyi videonu bəyənərək, hələ də kanalımıza abunə olmayaraq izləyənlər var. Sizlərdən xahişimiz olur ki, abunə olsunlar. Çəkilişlərimiz daha çox insana geçsin. Öz fikirlərinizdə şərh bölməsində yazın, hansı rayonda, yerində otun qiyməti neçədir, onu da yazsaz. Çox gözəl olar. Demək olar ki, satıcıdan qiymətlərini soruşduğum hamıdan. Nömrələrini də soruşmuşam. İstəyənlər əlaqə saxlayarlar. Keçirik sizlər üçün qiymətləri soruşaq. Yonca presi videonu sona qədər izləyin. Həh, qardaş, qiymət neçədir hal-hazırda? Valla yerində bahadır qardaş. Aha. Burada optovoy alan 6 manat. Optovoy alan 6 manat. Məsələn, bir 10 dənə zəd alan olsa? İndi onu da baxır klientə də, nə? Klientə baxır. 6-20-yə ya da bir də. 6-30-a. Yer pulu bahadır. Yanacaq bahadır. Gətirmək baha başa gəlir də. Elədir. Yerində 5 manatdır. Plus da ki, maşınlar da ki, köhnə maşınlardır bu. Köhnə maşındır. Artıq yük qoymurlar vurmağa. Hökumətimiz icazə vermir. Artıq yük də olmaz. Sən nə deyim? Belə, belə deyim, kimsə, sənin maşının deyəkdir təxmini neçə dənə tutur? Mənim maşınım tutur 200 dənə. 200 dənə. 150 dənə icazə verir. 150, mən də 150 dənə bu. 150 dənə. Belə deyim, istəyənlər həftənin ortası zadı gətirib verə bilirsiniz. Bəli, bəli, verirəm. Çatdırmaq olsun. Məsələn, deyək ki, 100 dənə başqa yonca presi, 100 dənə deyək ki, saman preyli vura bilirsiniz də, məsələn 50 dənə. Zakasın birisə vurub gətirir. Gətirib qapıya qədər verir. Yol haqqı almasınız da sadəcə. Nömrəyi istəyirsən deyə qardaş. 055 674 679 29. Adım da Əfqandır. Əfqan qardaşdır. Saatlıdan gətirmişsən də? Bəli, bəli. Nömrəni yaxınlaşdırdım elə baya. Yerimin nömrəsidir. Saatlı 49 saatlarda, saatlara da salam deyirik. Çox sağ ol. Sağ ol Əfqan kişi, Allah köməyin olsun. Allah ruzu yetirsin. Var olasan. Var bura, bilir. Gəlin malın cəhəbsi. Bu da 49-dur. Sən də saatlıdan gətirmisən? Bəli, saatlıdan. Qiymət neçədir qardaş? 6-6.50. 6 manat, 6 manat 50 qəpik. Bu səndə neçənci biçimdir bu hal-hazırda? 3-cü biçim qardaş. 3-cü biçimdir. 3-cü biçim. Yaxşıdır. Ən gözəl biçim hansı biçim olur? Ən gözəl biçim 3-cü biçim. 3-cü biçim olur. Təmiz yoncadır, quzu yoncası. Bundan oynası yox. Yoxdur da bundan oynası. Saatlı rayonundan gəlib Xanlar kəndindən. Xanlar kəndindən. Bakı Otun Xanlar kəndi təmin edir. Bakı Otun Xanlar kəndi. Bəli, niyə? Bəli. Yani elə çox. Bəli, bəli, hamının maşını var, hamı bundan çörəyə çıxır. Hə, yəni ancaq ot gətirib çatmaq lazımdır. Allah şizavan dələsin də qardaş. Yerində neçə olur indi hal-hazırda? Yerində baxır da, nota baxır, qiymətlərinə baxır. Razın-razını qiymətlər var. Mən fərqli-fərqli qiymətlər var da. Bəli, bəli, fərqlidir. Kəndisində malı ondan çıxır, çörəyi ondan çıxır.
bizim işimiz bu. Bu saman bir tanesi mesela bu mesela combine press deyir. Bəli. Bir tanesi neçəyə bağlayır? Biçən ayrıdır, bağlayan ayrıdır. Ayrıdır. 30 qəpik. 30 qəpik. Bir dənəsi 30 qəpiyə nağdır. Hələ biçməyi ayrıdır. Yığmaq 30 qəpik. Hamısını ayrı-ayrı. Biçməkdə hektar ilə hesablanılır. Hektarı da 30 manatdır. Hamısı zulumdur. Zulumdur. Nömrə demək istəyirsən? Bəli, demək istəyirəm. 070 234 49. 49 yenə yerləşdirmisən axı nömrə axırına. Biz yerimizlə məkanımızı bizi bildirməliyik. 49 BH 461. Bazar olsun qardaş. Sağ ol. Allah razı olsun. Allah köməyiniz olsun. Sağ ol. Gəlin. Qiymət razılaşma yolu ilə dedim. Ox neçəyədir deyəndə qardaş 6 manat ya, 6 manat. Mənim qoşuna fəxr edirəm. Sizə də saatlıdan gətirmisiniz də? Hə, 49-dur. Saatlıdan gətiribdi. Bu neçənci biçimdir? Bu da üçüncü biçim. Onda elə belə burada hamısı elə üçüncü biçimdir də. 5% içində qarışığı var. Nə təri bir sən yaxşı məlumat ver. Qarışığı var içində otla. Hə 5-3% qatışığı var dedin də. Qatışığı eləsində 10% var ən çox. 10%. Ha? 5.50-yə. 5.50-yə deyirsən alacaqda. 5.50-yə dedi qardaş. Dənə ilə 6 manata deyirsən. Dənə ilə 6 manata deyirsən. Belə alma 5.50-yə. Nömrə deyə bilirsən? 077 377 377 377 61 79. Bazar olsun qardaş. Qamət. Bazar olsun. Sən saatlıdan qutardıq Səlyana. Qardaş, hamısı saatlıdan idi. Qardaş, səndə bu saman presidir, ha? Aşağı samandır, yuxarı yonca. Yonca presi. Bu arpadır, buğdadır. Arpa samanıdır. Arpa samanıdır. Qiymət neçədir indi hal-hazırda? 3 manata arpa samanı. 3 manata arpa samanıdır. Yonca? Yonca 6.50-yə. 6.50-yə də yoncadır. Belə istəyənlərə bahçaya gətirə bilirsiniz, qapıya. Hə, gətiririk. Neçə dənə gətirə bilirsiniz təxmin ən aşağı gətirəndə? 400-500. 400-500 dənə gətirə bilirsiniz. Yarı-yarı da deyək ki, yarı ondan, yarı bundan. Bu sualları verirəm ki, sizlər üçün hasan olsun, izləyəndə bilin də, yəni ki, yarı-yarıda gətirə bilirsiniz. Problem yox. Neçə faizi indi hal-hazırda bunun otdu, neçə faizi yoncadır? Bu təmiz yoncadır da o. Bunun tərkibində o duz idi, 5-3 faiz. Bu elə məsələn bu fərqlidir bu fərq. Ya elə günə görə gün vurubdu deyə bir də. Vurub, üzün, üzün saraldı. Ha, üzün saraldı ona görə. Belə nömrə demək istəyirsən? Ə, nə olar? De. 050 872 872 97 79 79. Adım da Pünhandır. Pünhan qardaşlardır. Ha, neft harada Səlyan dedi? Səlyan. Səlyan. Bazar olsun qardaş. Sağ ol, Allah köməyin olsun. Bir qoyun bazarının videosunun altına yazmışlar ki, ən gözəl heyvanın ətinin dadı Səlyanda olur. Nə, otuna görə, nəyinə görə? Otuna görə, təbii. İndi o yəqin Səlyanlı idi, Səlyan yazmışdı. Məsələn, Beyləqanlı yazır Beyləqanda. Amma hər öz yerində. Hər öz yerində idi. Naxçıvanlı deyə Naxçıvanda. Ha, bazar olsun qardaş. Sağ ol, Allah sağ ol. Sağ ol. Allah özü özü yetirsin. Sağ ol. Nə presidir bu qardaş? Birinci biçim. Pres canı sıxılmaya deyək də biz. Birinci biçim. Birinci biçim. Nədir bu? Yonca qarşı ot. Yonca qarşı ot. Çoxluğu otdur da bu. Ha. Bunda demək olar ki, mən yonca görürəm. Mənim obislərdə var bazı. Neçə deyirsən qiyməti? 5 manata. 5 manata dedi qardaş qiyməti. Amma yoncuya görə biraz elə baha dedin ha. Ya ot yoncadan yaxşıdır. Yoncadan yaxşıdır. Yoncadan yaxşıdır. Hə. Allah çöməli. Hardan gətirmisən bu? Saatlıdan. Saatlıdan. Neçə verdin mən? Belə istəyirsən nömrəyə də deyə bilərsən, ha? Yox, yox. Yoxdur nömrə. Bazar olsun. Nə qədər vardır? Belə vardır, burada yana. Vardır, burada yana. Heylək var. Bundan da soruşuşuruq deyəcəklər. Qardaş, neçəyədir? Saman? Saman 3 manata. 3 manata. O saman presi. Oxdu saman presi 3 manata. 3 manata.
Arpadır, buğdadır mı? Arpadır, 80% otdu. 80% otdu. Hə. 3 manata. Belə isteyenler de olsa, her satanın yanında deyirik. Yani kapılara da getirme olur. Kapılara xidmətdir, kapılara da aparırıq. Yani kapılara da getirə bilsə, çatdırma vardır da, belə deyək də. Afqan müəllim başda olmaqla kapılara da aparırıq. Kapılara da çatdırılır, belə deyək də. Çatdırılır. Neçə dənə gətirə bilirsiniz qazalı üçünə təxmini? 250. 250 dənəyə qədər gətirmişəm. Hansılardan istəsəz yarı-yarıda vurub gətirmək olar. Belə nömrə deyə bilirsiniz? 070 345 7506 7506. Siz de hansı rayon dediniz? Saatlı da. Susuz var rayon, susuz. Susuz rayon. Demirə rayon. Ama böyle susuzdur maşallah bu boyda ot gətirə bilirsiniz. Su olsa konkret siz bu işin bilənisiz de. Gər olarım. Pazar olsun kardeş. Allah özünüzü yetirsin. Qiymət neçədir kardeş? 6 manat 50 qəpiyə. Yonca presi de? Hamısı da yonca presidir. 6 manat 50 qəpiyə. Bu neçənci biçimdir? İkinci biçimdir. İkinci biçim. İkinci biçimdir. 6 manat 50 qəpiyə. Çox götürənə də o qiymətdir. Ya necə? Ha, eyni qiymətdir kardeş. Eyni qiymətdir. Məsələn biri 100 dənə götürür. Fərqi yoxdur. Eyni 6, biri də 5 dənə götürür. Eyni qiymətdir. Pazar olsun qardaş. İstəyirsiniz nömrə də deyə bilərsiniz. 051. Aha, 051. 757. 757. 7818. 7818. Ha, pazar olsun qardaş. Sağ ol. Üzünlükdə bu qədər. Video baxaraq, bəyənərək dəstək ola bilirsiniz. Sağ olun. Bütün demək olar ki, o satanların hamısının qiymətini soruşdum.